tələblərinə uyğun olan sahələr, ən çox data analitik, riyaziyyat tələbəsi olanlar, yəni bütün sahələr üçün əslində belə çox desək, düşünürəm ki, pedaqoji sahədə olanlar üçün daha yaxşılar ki, bəli, əslində bu istiqamətlərdən əlavə öz ixtisasına uyğun olanlar da ola bilər. Yəni bizdə məsələn hüquqşünaslıq ixtisası yoxdur bizim universitetdə, amma o sahə ilə bağlı olan digər, məsələn tarixlə bağlı ola bilər və sair kimi bölmələr. Amma ən çox nəzərdə tutulan sahələr bunlardır. Məsələn, filologiya, jurnalistika istiqaməti üzrə layihələrin idarə olunması üzrə gedə bilərlər. Elflər gedə bilər, təhsilin təşkili magistr tələbələri. Hamısı təhsilin idarə olunmasına gedə bilər. Ümumiyyətlə bütün sahələr bəli, təhsilin təşkili və idarə olunmasına aparıb çıxarılır. Ləman xanım, çox sağ olun məlumatına görə, çox yaxşı layihədir. Amma həm işləyən, həm oxuyan adamlar ayın 14-də məndə müddətli müqavilə bitir də, iş müddətli müqavilə. Ola bilərmi ki, onlara yaradılsın və o həmin müddətdən sonra gəlsin? Yəni belə alınır. May ayı, yoxsa aprel ayı. Əslində proses uzanacaq. Nəyə görə? Çünki 4-cü kurs tələbələri təcrübədən qayıdandan sonra imtahan verəcəklər. Dövlət imtahanı. Siz magistrlar imtahan verəcəksiniz. Düşünürəm ki, may ayına planlaşdırılır, amma dəqiq vaxt tələb edilir. Ola bilsin ki, iyuna çəksin. Ola bilsin ki, əsas qeydiyyatdan keçməkdir. Qeydiyyatdan keçəndən sonra onlar özləri sizə məlumat verəcəklər. Yəni bizə də dəqiq məlumat verilir. Uzana bilər. Yəni belə deyək də, bu maarifçi təcrübə proqramı nə üçündür? Sizin üçündür. Təbii ki, sizin maraqlarınızla bu tarixlər sizdə düşməlidir. Siz orada iştirak edə bilmək üçün onlar əllərinə gələn edəcəklər. Yəni təhsilat, elm və təhsil nazirliyi olaraq. Çox yaxşı, amma İnşallah çəkilər yararlanırsınız. Çox təşəkkür edirəm diqqətinizə görə. Çox sağ olun dinlədiyiniz üçün. Mən sizə hamıya, bütün qruplara linki göndərəcəm və QR kodu da sizə